Tərəfləri eyni olub 8 santimetrə bərabər olan və xarici bucaqları uyğun olaraq 36 və 30 olan iki düzgün çoxbucaqlı bir tərəfi boyunca birləşdirilmişdir. Birləşmiş fiqurun perimetrin tapın. Çoxbucaqlının xarici bucaqlarının cəmi 360 dərəcə olduğundan istifadə edərək ilk öncə birinci fiqurun, bunu birinci, bunu ikinci fiquru kimi qeydəsə, birinci fiqurun neçə bucaqlı olduğunu tapaq. 360 dərəcəni 36-ya yəni nisbəti bərabərdir 10 verir. Deməli birinci fiqur 10 bucaqlıdır. İkinci fiqurda 360 dərəcəni 30-a bölsək bərabərdir 12. Deməli ikinci fiqurda 12 bucaqlıdır. Lakin e, burada birləşmiş tərəf e, fiqurun daxili hissəsində qaldığı üçün və biz perimetri hesablayarkən sadəcə bu kənar hissələri toplayacağımız üçün e, 10 + 12 - hər iki fiqurun 2 dənə eyni tərəfi fiqurun daxilində qalır və perimetri hesablanmır o hissələrə görə cavab eləyir. Deməli 22 - 2 = 20. Deməli alınan fiqur 20 tərəfli olacaqdır. 20 tərəfli fiqurunda hər bir tərəfi 8 sm olduğu üçün ümumi perimetr bizə 160 sm verər.